Bismillahirrahmanirrahim. Aziz Müslümanlar, bu gece Şaban ayının ortasıdır. Bu gece hususunda Peygamber sallallahu aleyhi ve sellem'den mühteşem bir hadis rivayet edilmiştir. Muad bin Cebel radıyallahu anh'ın rivayet ettiği hemen hadiste Peygamber sallallahu aleyhi ve sellem böyle demiştir. Uca Allah Şaban ayının ortasındaki gecede yarattıklarına nezer salır ve onların hamısının günahlarını bağışlayır. Yalnız müşriklerden ve bir de aralarında ədavət olan kimselerden başka. Bu hadisi İbn Mace ve Tabarani rivayet etmiş, Şeyh Albani ve Arnavut onun hasen olduğunu demişler. Bu gece hususunda iki meseleye dikkat getirmeye lazımdır. Birincisi, yalnız bu gecəni ibadət üçün xüsusiləşdirmək sünnəyə müvafiq deyil. Əksinə, hər bir müsəlman bacardığı qədər hər gecə Rəbbinə ibadət etməli və ondan çoxlu-çoxlu bağışlanma diləməlidir. İkincisi də budur ki, bu gecəni bayram olaraq keçirmək və bu gecə münasibəti ilə bir-birini təbrik etmək də sünnəyə müvafiq deyil. Dolayısıyla Peygamber sallallahu aleyhi ve sellem ve onun sahabeleri radiyallahu anhum bu geceni ibadet için xüsusiləşdirməyiblər. Digər gecelerde olduğu kimi bu geceni de ibadetle keçiriblər. Ha belə onlar bu gece münasibəti ilə bir-birini təbrik etməyiblər. Yəni bu geceni bayram olarak kabul etməyiblər. Dikkat edin, bu gece günahların bağışlanması için bir fırsattır. Bu gece namaz kılıp Allah'tan bağışlanma diləsək, inşallah Allah günahlarımızı bağışlayar. Lakin, gerek kalbimizde heç bir kimseye karşı nifret ve kin olmasın. Eğer biz bağışlasaq, Allah da bizi bağışlayacak. Odur ki, qəlbində müsəlmana kin saxlayan, ona nifrət edən və ədavət bəsləyən qardaş və bacılarımıza nəsiyyətimiz budur ki, bu fürsətdən istifadə etsinlər. Onsuz da kiməsə qarşı kin saxlamaqla və ona nifrət bəsləməklə heç nə əldə etmək olmur. Sadəcə qəlb getdikcə qaralır. Lakin, qəlbi bu yaramaz xislətdən təmizləsəniz, Allah da sizin digər günahlarınızı bağışlayar. Hamımız üçün Allaha dua edib deyirəm. Rabbana ğfir lənə və li ixvanina ləzina səbəquna bil iman və la təcəl fi qulubina ğillən lillezina amanu. Rabbana innəkə raufur rahim. Ey Rəbbimiz, bizi və bizdən əvvəlki möminləri bağışla. Bizim qəlbimizdə möminlərə qarşı kin, küdurətə yer vermə. Həqiqətən sən şəfqətlisən, rəhimlisən. Subhanək Allahumma və bihamdik. Əşhədu ən lə iləhə illə ənd. Əstəğfiruka və atubu iləyik.